Əziz mömin qardaşlar, bir daha özümü və sizi təqvalı olmağa çağırıram. Təqva haqqında çox danışmışıq. Quran-ı Kerimin ayələrində və rivayətlərdə də çox qeyd olunubdur. Mən alimlərin, ariflərin bir sözünü sizə demək istəyirəm bu haqda. Ariflərdən bəzilər deyir ki, əgər birdən Allah icazə versə, yer yarılsa, qəbrin köksündən ölü dirilib çıxsa, ona danışmaq üçün icazə versələr, bu ayəni oxuyar. Və təzəvvədu fə innə xeyrə zadət təqva və təquni ya ulil əlbab. Ey Allah bəndələri, özünüz üçün azuqə götürün. Ən yaxşı azuqə təqvadır. Qədir surəsinin oxumağın fəziləti haqqında İmam Sadiq əleyhissalam buyurur, hər kəs bu mübarək ayda imsakını Qədir surəsini oxuyaraq bağlasa və iftarını da Qədir surəsini oxuyaraq açsa, Allah Taala ona Allah yolunda döyüşüb qanına qaltan olmuş şəhidin savabını verər. Başqa bir hədisdə Peyğəmbər buyurur, hər kəs Qədr surəsini oxusa, yəni Ramazan ayından kənar vaxtlarda, elə bil Ramazan ayını oruç tutub və gecələrini də əhya saxlamış şəxsin səvabını verər və Peyğəmbər də buyurur ki, sanki həmin şəxs Allah yolunda cihad eləyibdir. Bu surənin xeyri, bərəkəti həddən artıqdır. Mən təfsirə baxanda gördüm ki, bu surənin xeyr bərəkəti qədər ki, qeyd olunub hədislər başqa ayələrin, başqa surələrin haqqında görməmişəm mən. İmam Sadiq əleyhissalam maraqlı bir dənə hədis deyir. Deyir ki, kimin işi düz getməsə, bədnəzərdən, bəlalardan amanda qala bilməsə, kimin həyatı xoş keçməsə, kimin vəziyyəti dar olsa, çətinlikdə olsa, bir dənə küzə götürsün, saxsı, o gil qab götürsün və bu gil qabı su ilə doldursun. 30 dəfə Qədr surəsini bu suya oxusun və bu suya üfürsün. 30 dəfə. Bu sudan biraz ailə üzvləri içsin, bir hissəsinlə dəstəmaz alsınlar və qalanını da bir yerdə saxlasınlar. Yəni, həmişə əgər suyu qutarsa, bu suyun üstünə əlavə eləsinlər. Həyatında xoşa gəlməyən hallar, o bəlalar, o sıxıntılar inşallah ki, aradan qalxar. Yəni, qab təzə qab olsun, hədisdə bu cür qeyd olunur, təzə qab olsun və gil qab olsun, ona inşallah 30 dəfə Qədr surəsini oxuyasınız, alə üzvləriniz ondan içə dəstəmaz alasınız, qalanı da saxlayasınız. Yəni, təqribən bir 3 litrlik bir qab olsa yaxşı olar yəqin. Biraz-biraz hamını görər, dəstəmazı da görər və dibində də qalar. Başqa bir hədisdə İmam Sadiq əleyhissalamlandı, səhif eləməsəm, yenə buyurur ki, kimin ruzi problemi varsa da, o adam 35 dəfə, onda 30 dəfə idi, bunda 35 dəfə Qədr surəsini oxusun, öz paltarına üfürsün. Buyurur ki, paltarı köhnəlib aradan getməmiş, bunun ruzi problemləri həll olar. Peyğəmbər buyurur ki, Qədr surəsini ölənləriniz üçün də oxuyun, dünyasını dəyişən insanlar üçün də Qədr surəsini oxuyun. Buyurur ki, hər kəs 7 dəfə Qədr surəsini dünyasını dəyişən şəxsə oxusa, yaxşı olar ki, adam əlini torpağa qoya. Yəni, həmin adamın qəbrinin kənarındasansa da, o torpağa qəbrin üstünə qoya, 7 dəfə Qədr surəsini oxuya. Peyğəmbər buyurur ki, adam əlini oradan götürməmiş, Allah həmin dünyasını dəyişən şəxsi və onu oxuyan adamın günahlarını bağışlayar inşallah.